Ermənistanın baş naziri Nikol Paşinyan istifa verib. Bu barədə Paşinyan xalqa müraciətində deyib. Konstitusiya müddəalarını həyata keçirmək və parlamenti buraxmaq üçün bugün istifa verirəm, Paşinyan bildirib. Nikol Paşinyan Ermənistanda keçiriləcək növbədən kənar parlament seçkilərində yenidən namizəd olacağını deyib. Seçkilər nəticəsində xalq mənim baş nazir postundan getməyimə qərar versə, bu qərarı yerinə yetirəcəyəm. İnsanlar mənim baş nazir olmağa davam etməyimi istəsələr, davam edəcəyəm. Qeyd edək ki, Ermənistanda növbədən kənar seçkilər 20 iyunda keçirilməsi planlaşdırılır. Nikol Paşinyan isə müvəqqəti hökumət başçısı vəzifəsində vəzifələrini yerinə yetirməyə davam edəcək.